Hazırda Anson Yang ilə Metropolitan İncəsənət Muzeyindəyik. Çini rəssam Shu Bing'in "Səmavdan gələn kitab alılı əsəri" olan otaqdayıq. Çin simvollarını yuxarıda, aşağıda və hər kə yanımızda görə bilərik. Hər yerdə çin mətinlərinin yerləşdiyi sütunlar, tavanda yazılar var. Həmçinin Bing'in ənənəvi çin kitab sənəti formunda kitabların ciltlərinin açıq səhifələri yerdə görünür. Galleriyanın hər iki tərəfində kağızların üzərində minlərlə çin hərfləri var. Aşağıda açıq kitablardan ibarət dalğalı bir dəniz, üstümüzdə dalğılanan mükəmməl bir səma var. Bu səma uzun qıvrılmış 3 ədəd kağızdan ibarətdir. Çin mədəniyyətini və dilini bilməyənlər üçün bu mətnlərdən nədən söhbət getdiyini anlamaq ilk baxışdan çox da asan olmaya bilər. Amma Çin dilini bilən biri üçün də məna tam dəqiq deyil. Bunun səbəbi şubinqin özündən yaratdığı mindən çox yeni simvolun olmasıdır. Yəni bunlar əsl hərflər deyil. Çünki klassik Çin hərfləri xüsusi şəkildə meydana çıxır. Müxtəlif komponentlər bir hərf yaratmaq üçün blok şəklində araya gətirilir. Shouping isə həm əsl komponentlərə, həm də əsl hərflərə bənzəyən və Çin dili bilən birinə olduqca tanış gələcək hərfləri tamamilə yeni birləşmələr xalında istifadə etmişdir. Yəni hazırda heç bir məna verməyən on minlərcə hərfin əhatəsindəlik. Əlavə olaraq Shouping tapdığı hərflərdən süni görünənləri çıxarıb. O bütün bunları əlində bir fırça belə yaratmayıb. Bunun əvəzinə Qəribdəki Gutenberg sistemindən belə köhnə olan dəyişgən antik çind sistemindən üstünraq taxtadan müxtəlif qələmlər oymuşdur. Biz çap mediasının şubingin tərbiyəsində böyük rol oynadığı müasir dövrə aid olan fətrəvi istehsalın çox erkən formasına baxırıq. Şubing mədəni inqilab zamanında, yəni ziyanların şərləndiyi, fərd anlayışının mənasız olduğu, hər şeyin qruplara dövlətə aid olduğu bir dövrdə gənc idi. O əsrində hər ikiçik yaşlarında yazıda və xəttatlıqda olduqca bacarıqlı idi. Onun bu bacarıqları müəllimləri tərəfindən müəyyən edilmiş və dövlətə xidmət zamanı istifadə edilmişdir. Bir çox digər ziyanlar kimi, o da kəndə göndərildi. Orada ondan müasir və ənənəvi xəttatlıq formalarından istifadə edərək toy, bayram və dəfnlər kimi mərasimlər üçün pankartlar düzəltməsi istənilirdi. Shubinq indi sənət məktəbində oxuyarkən, çindi sənətlə məşğul olan hər kəsdən görünən indi kimi təbliğat sənətində təsir almışdır. Buna diqqət yetirdiyimiz zaman, bu mükəmməl sərgiyə baxmaq olduqca heyranedici olur. Sərgidə heç bir gerçək söz yoxdur. Bu hissə mənə yeni bir məna Mərhəc üçün məhvetmə sənətindən istifadə edən bir çox müasir cins sənətinin digər əsərlərini xatırladır. Buna han vazasının yerə atılmasını misal göstərə bilərik. Digər sənətçilər isə bir mətni qat-qat təkrar edib mənasını yox edirlər. Qısaca oxuduğumuz şeydə məna tapa bilmirik. Bəs başa düşmək üçün hara baxmalıyıq? Burada sözlərin simvolik göstərilməsindən əlavə hərflərə və onların toplanılma şəklinə baxmaq lazımdır. Eyni zamanda onların qoyulduğu yerlərə də baxmalıyıq. Mao rejimi zamanı mətnin təbliğat məqsədilə istifadə edildiyini və bu mətnlərin bizə əhə etməsi kimi poster və afişalara onu əhatə etməsini unutmamalıyıq. Amma istəhsal ondadır ki, bu əsər manus halığında deyil. Çinin qərb ədəbiyyatı ilə dolubdaşdığı dövrdən sonrakı dövrdə yaranmışdır. Buna baxmayaraq, sənətçi mənasız hərflər yaratmışdır. O, yaşadığı dövr boyunca mətnlərinin istehlakının iki mərhələsini müşahidə etmişdir. Birincisi, təbliğət üçün istifadə edilən rejim dövrü, ikincisi isə Çinin qərb fəlsəfəsini, teoriyaları, ədəbiyyatı və sənət tarixini başa düşməyə və təcrübə etməyə başladığı dövrdür. Bunlar məlumatı aç olan gənclər tərəfindən düşətirmişdir. Döşəmədəki kitabların əslində dalğalanan bir dəniz formasını alması mənim çox xoşuma gəldi. Eyni zamanda tavanda asılan afişlər səmaya bənzəyir. Əsərin başlığı isə Səmadan gələn kitabdır. Divarlardakı panellər eynilə bir mənzərədir. Bu baxdığımız mühitin işığında maraqlı bir müşahidədir. Mao taxta qalıbdan çıxıb olunmuş mətnini sənət və ünsiyyətin ən aydın formalarından biri hesab edirdi. Çünki o birbaşa idi. Kitrəvi istehsal olunma və geniş yayılabilərdi. Halbuki Ki, Çin tarixində əvvəllər çox vaxt mənzərə və təbii mühit təsvir edilirdi. Lakin bəzən bu kompozisiyalarda çox incə siyasi mesajlar verilirdi. Bunlar daha elitar sənət formaları idi. Burada mənzərəyə aid incə istinad olsa da, mənasız bir mətn var.